Prezident İlham Əliyev Şuşadan bir daha Ermənistan ve onun havadarlarına mühüm mesajlar verdi. Ermənistan xalqını ikinci dəfə bölgeye oyun meydançası kimi baxmaq istəyən xarici dairələrin qurbanına çevrilməməyə çağırdı. Regionda əsas söz və əsas güc sahibi bizik. Bunu xarici havadarlar da sərhədimizdə Ermənistana dəstək üçün hərbi təlim keçənlər də unutmasın. Müharibədən keçən iki il ərzində Ermənistanda revanşist meyillər səngimək bilmir. Elə burada ağıllı qəm yeyər, ağılsız qamçı misallı yada düşür. Belə ki, müharibədən sonra Azərbaycan ordusu tərəfindən erməni təxribatlarına qarşı həyata keçirilən Fərrux qisas əməliyyatları bunun əyani sübutudur. Heç şübhəsiz ki, Ermənistan siyasi hərbi rəhbərliyinin bütün təxribat cəhdləri bundan sonra da Azərbaycanın dəmir yumruğu ilə qarşılaşacaq. Ona görə yaxşı olardı ki, Ermənistandakı revanşistlər nə Fransanın, nə də Araz çay sahilində hərbi təlimlər keçirməklə əzələ nümayiş etdirən İrana güvənib, hər hansı təxribata yol verməsinlər. Açıq şəkildə İran Ermənistanla bütün sahələrin inkişaf etdirilməsinə belə deyək də qərar vermişdi. Hətta onların arasında ticarət dövrəsinin 3 milyondan 1 milyarda qədər çatdırılması, yeni qaz sazişinin imzalanması, hətta İranla Ermənistan arasında yeni tunelin tikintisini də nəzərdə tutulmuşdur. Şimal-Cənub dəhlizi vasitəsilə Azərbaycan və İran arasında olan Qəzvin Rəş Aslara dəmir yolu məhz İranın gecikdirməsi sayəsində 14 ildir ki icra olunmur. Ancaq biz burada nəyə görə Ermənistanla yeni tunelin tikintisini İran maliyyələşdirir. Birgə bəyanatın 9-cu maddəsinə əsasən Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası nəzərdə tutulsa da, indiyədək bu istiqamətdə rəsmi İrəvan tərəfindən heç bir praktika addım atılmayıb. Zəngəzur dəhlizi ilə bağlı məsələ həm də elə Tehranın yuxusunu ərşə çəkib. Məsələnin mahiyyəti ondadır ki, İranın təklif etdiyi Fars Körfəzi Qara Dəniz Nəqliyyat Dəhlizi layihəsinin məqsədi Cənubi Qafqaz və Qara Dəniz vasitəsilə Avropaya çıxış əldə etmək və ixracda Türkiyədən asılılığı azaltmaqdır. İran bu layihəni Ermənistan vasitəsilə həyata keçirməyə çalışsa da, Ermənistanın nəqliyyat infrastrukturu belə bir qlobal layihədə iştirak üçün yararlı sayılmır. Üstəlik Ermənistanın Qara Dənizə çıxışı yoxdur. Qara Dənizə çıxışı olan Gürcüstandır. Ermənistandan sonra Gürcüstan öz ərazisindən bu dəhlizə razılıq verməlidir. Bu aspektdən də təəccüblü deyil ki, İran Zəngəzur dəhlizinin açılışını özünə mane olaraq görür. Ermənistan da bu dəhlizlə bağlı üzərinə götürdüyü öhdəliyi yerinə yetirməkdən boyun qaçırır. Üçtərəfli bəyanatın nə qədər ki bəndər yerinə yetirilmir, nə qədər ki erməni hərbi birləşmələri Qarabağın dağlıq hissəsindən çıxarılmır, o qədər də böyük yeni müharibə üçün təhdidlər yaranır. Elə dünən Xocavənd istiqamətində Rusiya məqamlarının arxasında gizlənən erməni hərbi birləşmələrinin Azərbaycana qarşı təxribat göstərilməsi bir daha onu göstərir ki, bəli, ermənilər təhdid və bu separatçıları onların hərbi birləşmələrini silahlandırırlar. Bizim səbrimiz tükənməz deyil. Deməklə, Prezident İlham Əliyev bir daha düşmənə bu öhdəliklərin yerinə yetirilmədiyi təqdirdə Azərbaycanın adekvat tədbirlər görəcəyinə dair xəbərdarlıq etdi. Pərvin Muradzadə, Sənan Kərimli, ATV Xəbər.